Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Oktyabr ayının 6-sında Ordu Batı rayonunun Nəsirvaz kəndindən görüntülərimiz. Mənə görə möhtəşəm görüntülərdir. Siz də yazın görək, sizlərə də elə təsir eləyir. Keçən həftə bir dəfə də dağların başı təndən dumandan əskik olmadı. Demək olar ki, hər gecə dağlara az da olsa qar yağır. Durduğum istiqamətdə sol tərəfdə çən bulut yoxdur. Ancaq yeni yağmış qarın izləri görsənir. Hərdən bizə xəbərdar eləyir ki, qış gəlirəm. Hazır olun. Toplamalları toplayın. Yekunlaşdırmalı işləri yekunlaşdırın. Bəzilərimiz başa düşürük. İşləri yekunlaşdırmaq istəyirik. Bəzilərimiz hava isti olanda elə bilirik ki, belə davam eləyəcək. Yamazdan bir at gəlir, bir at da Yemşan kolun dibindədir. Şabalıdan anlı qaşqa atdı və biri göydəmir. Təkcə yamaçda yox, kolluda da at çoxdur. 2, 4, 6 bir yerdə yamaçdan aşağı biri də görsənir. O da tək olmaz, bir neçəsi olmalıdır. Hələ səhər-səhər Nəsirvaz kəndinin axırı bura qədər gələb sıxmayıb, uzaqda görsənir. Bir hərəkətdən buraxan kimi düşüb yola gəlib bu təpədən aşırdılar o tərəfə. Ot quruydu, nə isə yemək istəmirdilər. Yağışdan sonra o tələf islanıb, elə bir balaca yerdə axşama qədər ot döyüb doğurlar. Nəsirvaz sayının səsi də artıb. Çay başlanğızın o qarlı dağların ətəyindən alır. Bir neçə dərədən təpədən birləşib çay əmələ gətirir Şırlan çay. Nəsirvaz kəndinə qədər 7-8 kilometr axıb, sonra Nəsirvazın sol tərəfindən gələn başqa bir çay ilə birləşib, Pis kəndində Gilan çay çayı ilə birləşir. Orada elə çay qovşan deyirlər, su qovşan deyirlər. Tivi kəndində Tivi çayı ilə Gilan çay çayının birləşən yeri də çay qovşan adlanır. Oktyabr ayının 15-də, yəni dünən Azərbaycan üçün tarixi bir an oldu. Yüksəkli bayrağımız Xan kəndində dalğalandı. Sağ olun, hörmətli izləyicilər. Hələ Nəsirvaz kəndinə qədər 7-8 kilometr məsafə var. 5-6 dəqiqəyə qət eləmək mümkündür. Salamat qalan, növbəti videolarda görüşərik. Son görüntülərimiz də dağ görüntüləri ilə bitsin.